Keçmirəm. O nə deməkdir? Keçmirəm. Sizin işiniz bu günləri mən sizin evinizə gəlməmişəm. Bir quruma gəlmişəm, jurnalist kimi peşə fəaliyyət əl vurmuyor. Əl olmaz. Mən sizə əl qaldırmıram. Keçin. Görüntü götürə hamısı burada. Ürəyiniz hara istəyir şikayət eləyin. Ürəyiniz sizin hüququvuzdur. Ürəyiniz hara istəyir şikayət eləyin. Çağırın ərazi üzrə polis bizə. Qışqırmayın, uşağınız yoxdur. Qışqırmayın. Keçmirəm. Keçmirəm. Mənim peşə fəaliyyətimdir. Keçmirəm. Peşə fəaliyyətini keçmirəm. Peşə fəaliyyətini keçmirəm. Qanunu götürün işinizə. Qanunu götürün. İşinizi qanunu görün. Keçmirəm. Hardan gəlmisiniz? Bircə dəqiqə. Bircə dəqiqə. Mətbuatın işinə müdaxilə eləməyin. Səs verməyiblər onlar. Çıxın gedin. Hara qeydiyyatındasınız? Xanım, hara qeydiyyatındasınız? Hara qeydiyyatındasınız? Xanım, hara qeydiyyatındasınız? Xanım, bu insisi seçkiyə məcburi kim gətirib? Özüm gəlmişəm. Bir dənə zəhmət olmasın. Bir dənə çəkil, hanım. Mən deyir dövlətin. Bircə dəqiqə, bircə dəqiqə. Sən mənə bu taq çəkin. Əlinizi çəkin. Müharibə daxil eləməyin. Onu dur orada. Sakit ol. Çıxartma səsini, otur orada. Çıxartma səsini, otur orada. Mən ürəyim. Sizə kim səlahət çıxartmayacağım? Siz burada qapın. Hə, get uşaq, otur orada. Aman otur. Mən uşaq deyiləm. Otur, da nə oturur? Mən oturmaq istəmirəm. Mən müşahidə. Hə, sən müşahidə. Bir kamerası yoxdur. Daxil kamerası yoxdur. Yox, bir mənə. Bəlkə siz səhvəkarlıq edirsiniz. Siz səhvəkarlıq edirsiniz. Çək də. Nə çəkin? Nə çəkin? Nə çəkin də qardaş? Aya, aya o. Otur sənə. Oturmaq istəmirəm. Vay dədə. Müşahidə siz ölkə. Oturmaq istəmirəm. Burdakılar hamısı müşahidə üçün öz qanunu var. Səs verməyin, mənə nə deyə səs verməyin? Nə istəyirsiniz? Çıxın barə də. Mən mətbuat işçisiyəm. Mən mətbuat işçisiyəm. Mənə təzyiq eləyə bilməzsiniz. Mənim peşə fəaliyyətimə maneçilik törədə bilməzsiniz. Siz mənə təzyiq eləyə bilməzsiniz. Siz mənə təzyiq eləyə bilməzsiniz. Niyə karsel vaxtı belə oldu? Mən sizin uşağınız deyiləm, qışqırasınız. Mən xeyr, uşağı deyiləm. Bircə dəqiqə. Hara aparırsınız? Hara aparırsınız? Üstünə su dəyir. Hansı namizədin? Emin Məsimli bəy, Real Partiyasından. Müşahidətsiz, niyə görə sizə aparırlar? Respublika üzrə. Hara aparırlar? Məni məcbur eləyirlər ki, oturma. Buradan, bu ərazidən mən oranı müşahidə eləyə bilmirəm. Nəyə görə qoymuşsun? Sən gəl otur, müşahidətsizsən, qeydətsən, keçmirsən. Dövlət qurumunda mənə məcbur eləyirlər. Dövlət qurumunda mənə təzyiq göstərirlər. Dövlət seçki komitəsində mənə təzyiq göstərirlər. Mənə əl qol. Mənə əllə qolla itəlirsiniz. Siz mənim şəxsim. Şahadətsən, otur orada. Mən polisdən xahiş edirəm ki, mənim hüquqlarımı qorusunlar. Mən təhlükəsizəm. Mən xahiş edirəm. Mən təhlükəsizəm. Bura təhlükəsizdir. Gəl atın. Kim izah edər? Sən gəl cəmiyyətə bir də hücum edin. Sən hücum edin. Şahadətsiz hücum edin. Hanım. Gəl burada. Gəl burada. İndi müşahidə edin. Sən gəlib burada cəmatı qoymuşsan. Bəli, vermirəm. Sən bu tərif ilə qoymuşlar, Respublikasında. Heç kəs səs vermir. Mən də yaşatırsanız vermir. Mən də Qarabağ. Bəli, yox, görüntülərdə də var idi. Naxçıvan, xeyr, siz məni ittiham eləyə bilməzsiniz, ha. Siz məni ittiham eləyə bilməzsiniz. Siz məni ittiham eləyə bilməzsiniz. Əlvi çək. Əlvi çək. Ha, gəl belə. Əlvi çək. Tədbir görün də bu adam mənim peşə fəaliyyətimə maneçilik törədir. Bunu çıxardın. Hansı ixtiyarla məni çıxardı? Hansı ixtiyarla məni çıxardı? Mən rəsmi müstəqil ölkənin jurnalistiyəm. Hansı? Ha, jurnalist. Sən mənim seçki mən rəqəmdə mənə ziyan salıq verirsən. Gəl. Çıxmıram. Çıxmıram. Bura bir dövlət qurumudur. Ay, bu günləri axşam saat 8-də mən burada çəkiliş yaparım. Otur, gələ orada, otur orada. Zəng eləyin, dairə tezki komisiyası gəlsin. Otur orada sən. Mən niyə əyləşməliyəm? Mən kim deyil əyləşməliyəm? Mən jurnalistəm, mən müşahidəçi deyiləm sizin üçün. Səsini kəs, otur orada. Səsini kəs, otur orada.
O sizi məndən danışa bilməzsiniz. Gedin evinizdə ilə atanla. Gedin evinizdə ki, Natonla danışın. Mənlə Natonla danışa bilməzsiniz. Mənlə Natonla danışa bilməzsiniz. Gel otur orada. Mənim işim budur. Gedin işinizlə məşğul olun. Bir məntəqənin sədri belə olanda katibləri də belə olacaq. Xahiş eləyirəm sizdən. Bu insanlar ilk gündən məntəqə sədri və gəldiyimdən çəkiliş aparam. Mən qanunu tələb eləyirəm ki, bu günləri məni rəsmi qeydiyyata salın, çəkilişimi aparım. Bu günləri Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov da bildirib ki, jurnalistlər çəkiliş apara bilər. Araşdırın bu günləri. Suraxanı rayonu, Xətai rayonu, Binəqədi rayonunun hər birində mən rəsmi qeydiyyatda çəkilişdə aparmışam. Niyə görə bu məntəqədə məni aparmırlar? Baxın, bu mənim şəxsiyyətim verirəm. Rəsmi jurnalistəm. Ölkədə provokasiya yaratmayın.